Ermənistanda hərbçilərin avtomobilləri toqquşub, 5 nəfər yaralanıb. Ermənistan Müdafiə Nazirliyinin hərbçiləri yol qəzasına düşüb, 5 nəfər yaralanıb. Xəbər veririk ki, məlumatı Novisi Armeniya yayıb. Bildirib ki, hadisə Yerevan-Mehri avtomobil yolunun 146-cı kilometrində baş verib. 38 yaşlı Avanes Sarkisyanın idarə etdiyi Mercedes Armavir sakini 45 yaşlı Avag Barsikyanın idarə etdiyi Opel Astra ilə toqquşub. Nəticədə Mercedesin sürücüsü Sarkisyan, onun sərnişinləri bədən xəsarətləri alıblar. Onlar xəstəxanaya yerləşdiriliblər. Bildirilib ki, Avanes Sarkisyan Ermənistan Müdafiə Nazirliyinin hərbi hissələrindən birində xidmət rəisidir. Avag Barsikyan isə hərbi hissələrdən birində müqavilə əsasında xidmət edir. Ümid edirik ki, tez bir zamanda bu 5 nəfər cəhənnəmli yol alırlar.